Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu videomuzda Azərbaycan dili 6-cı sinif yeni dərslikdə olan sualların izahlarını paylaşacağam. 4-cü fəsildə olan bu suallar, demək, səhifə 46-dan etibarən başlayır. 46-dan etibarən olan bu bölməmizdə 3 dənə mətn var: papirus, perqament və ipək mətnləri. Bu 3 mətnin tapşırıqlarını sizə bir-bir izah edəcəm. İzaha keçmədən öncə kanala abunə olaraq paylaşılan videolardan davamlı olaraq faydalana bilərsiniz. Eyni zamanda bizim abituriyentlər üçün əyani dərslərimiz də təşkil olunur. Əyani dərslərə maraqlanmaq istəyən abituriyentlər, şagirdlər 055 418 82 02 nömrəsi ilə əlaqə saxlaya bilər. İndi isə gəlin keçək sualların izahına. Birinci sual deyir ki, sizcə kağız ixtira olunmamışdan əvvəl insanlar yazmaq üçün hansı materiallardan istifadə edirdilər? Təbii ki, biz əvvəlki mətnlərdən bu haqda öyrənmişik, oxumuşuq. Ona görə də bu tapşırığı yazarkən qeyd edirik. Keçdiyimiz mətnlərə əsasən daş, gil kimi materialları nümunə gətirmək olar. 1A-nın tapşırığı bu formada yazılacaq. B bəndi deyir ki, bu bölmədə piktoqramlar, rozetta daşı, Aşşurbanipalın kitabxanası, Gültigin abidəsi haqqında oxuduqlarınızı xatırlayın. Aşağıdakı məlumatlara əsaslanaraq sübut edin ki, qədimdə yazı üçün ilk olaraq daş və gildən istifadə edilmişdir. Yazı da budur. Cənubi Azərbaycanda tapılmış mixi yazılı gil lövhələr miladdan əvvəl bu ərazidə gil kitabların olmasından soraq verir. Dərbənd, Mingəçevir, Xocalı və sair bölgələrdə də üzərində mixi yazısı olan daş və gil lövhələr tapılmışdır. İkinci yazı. Azərbaycan sənətkarları, memarlar və rəssamlar hökmdar sarayları, məscid və məqbərələrin inşası zamanı daş lövhələr üzərində müəyyən yazılar həkk edirdilər. Bu yazılar həmin abidənin sifarişçisi, memarı və sair barədə əvəzsiz məlumat mənbəyidir. Biz B bəndinin tapşırığını bu formada qeyd edirik. Azərbaycan qədim yaşayış məskənidir. Bunu göstərən faktlardan biri də üzərində mixi yazılar olan daş və gil lövhələrdir. Bu lövhələrin tarixi miladdan öncəyə aid edilir. Bu isə onu göstərir ki, daş və gil lövhələr ilk yazı materialları hesab oluna bilər. B bəndi bu formada cavablandırılacaq. Keçirik C bəndinə. Qruplarla iş mətnləri oxuyun. Papirus, perqament, ipək mətnləri. Oxuduğunuz mətn üzrə məlumat vərəqi hazırlayın və onun da əsasında əldə etdiyiniz məlumatları təqdim edin. Məlumat vərəqinin strukturu. Yazı materialının adı. İxtira edildiyi dövr, məkan. İlk istifadə edən xalq. Dünyaya yayılması. Azərbaycanda istifadə, əlavə məlumatlar. Baxın, 1, 2, 3, 4, 5, 6 dənə bənd verir bizə. Yəni, məlumat vərəqinin strukturu. Biz bu 6 bənd üzrə məlumat verməliyik. Təbii ki, ilk işimiz verilən mətnləri oxumaqdır. Mətnlər də yəqin ki, hər birinizin kitabı var, kitabdan oxuyacaqsınız və biz C bəndinin tapşırığını qruplarla iş üçün bu formada yazırıq. Birinci, nə istəyir bizdən? Papirus mətni. Mətn üzrə məlumat vərəqi. Yazırıq. Yazım materialının adı. Baxın, birinci gələn. Yazım materialının adına nə yazırıq? Papirus bitkisi. Sonra ixtira edildiyi dövr, məkan. Biz buna nə yazırıq? Miladdan əvvəl 3-cü minillik Misir. İlk istifadə edən xalq Misirlilər. Dünyaya yayılması Yunanistanda və Romada papirus əsas yazı materialı olmuşdur. Sonra Azərbaycanda istifadə, 5-ci bənd. Azərbaycanda da 12-ci əsrə qədər papirusdan yazı materialı kimi geniş istifadə olunmuşdur. 6-cı bənd əlavə məlumatlar. Bugün almanlar kağıza papir, fransızlar papiye, ingilislər paper deyirlər. Bu sözlər papirus sözündən yaranmışdır. Baxın, papirus mətni haqqında verilən məlumat strukturuna əsasən öz fikirlərimizi, daha doğrusu mətnlərdə verilən fikirləri yazdıq. İndi perqament mətninə eyni şeyi tətbiq edirik və yazırıq. Perqament mətni üzrə məlumat vərəqi. Bir yenə yazı materialının adından başlayırıq. Yazırıq heyvan dərisindən hazırlanan perqament. İxtira edildiyi dövr, məkan miladdan əvvəl 3-2-ci əsrlər. Kiçik Asiya, Perqam şəhəri. Dünyaya yayılması İran, Azərbaycan və s. Azərbaycanda istifadə. Azərbaycanda 8-ci əsrə aid gözəl xətlə dəri üzərində yazılmış Quran surəsi mühafizə edilir. Əlavə məlumatlar. Perqament üzərində yazılmış ən möhtəşəm abidələrdən biri də atəşpərəstlərin müqəddəs kitabı sayılan Avesta idi. Bu kitab 12.000 perqament üzərində yazılmışdır. Yenə mətndə verilən məlumatlara əsasən perqament mətninin verilən strukturlarına uyğun cavablandırmaları apardım. İndi yerdə qaldı ipək mətni.
Yazıram. Yazı materialının adı. İpək mətni. İxtira edildiyi dövr, məkan. Miladdan əvvəl 3-cü minillik. Çin. İlk istifadə edən xalq Çinlilər. Dünyaya yayılması yaxın şərq ölkələri. Azərbaycanda istifadə miladdan əvvəl 2-ci əsrdən başlayaraq Çindən gələn karvanlar hər il Azərbaycana minlərlə ton ipək parça gətirirdi. Azərbaycan xəttatlarının ən çox istifadə etdikləri yazı materiallarının biri də ipək parça idi. Əlavə məlumatlar. Nizami Gəncəvin əsərlərindəki bir çox misralar o dövrdə ipəyin yazı materialı kimi geniş istifadəsini göstərirdi. Bu da əlavə məlumatdır. Deməli, mən artıq ipək mətni üzrə, hər qrup üzrə daha doğrusu tapşırıqları məlumat vərəqi strukturunu əsasən icra elədim. Bu formada biz qruplarla işimizi təmin eləyə bilərik. Sonra papirus mətninə keçirik və biz papirus mətnini oxuyacağıq. Oxuyandan sonra perqament mətni oxuyacağıq və onun ardından ipək mətni. 3 dənə mətn ard-arda verilib və gəlirik C tapşırığına söz ehtiyatı. Papirus sözünün izahına baxaraq perqament sözünü izah edin. Perqament sözünün əslində perqament mətninin izahlarında biz qeyd eləmişdik. Onu yazırıq ki, Kiçik Asiyada heyvan dərisindən hazırlanan yazı materialı. İzah kimi bu formada bu hissəyə yazırıq. Daha sonra 2A tapşırığına keçirik. Deyir, oxuduğunuz mətnləri qədimdə yazı materialları adı altında birləşdirsəydiniz, mətnin giriş hissəsində nə yazardınız? Əslində giriş hissədə, baxın, bizə papirus haqqında məlumat verir, perqament haqqında mətn məlumatları var, ipək haqqında var. Qədimdə yazım materialları adı altında birləşdirsəydim, burada əsas hansı yazı yoxdur? Kağız yoxdur, kağız. Yəni, kağız haqqında məlumat vermək olardı. Ona görə də belə bir cavab yazmaq olar ki, hal-hazırda ən çox istifadə olunan yazı materialı kağızdır. Kağız istehsal olunana kimi müxtəlif yazı materiallarından istifadə olunmuşdur. Bu formada yazmaq olar. Sonra B bəndi tapşırığı deyir ki, aşağıdakı kağızın ixtirası mövzusunda məlumatlar verilmişdir. Bu məlumatları diqqət et rubrikasında verilmiş plana uyğun sıralayın. Diqqət et rubrikasını oxuyuruq. Mətnin müəyyən strukturu olur. Dəqiq düşünülmüş struktur mətnin rahat qavranılmasına kömək edir. Fikirlərin təkrar olunmasının qarşısını alır. Məsələn, bu fasilədə oxuduğunuz mətnlər aşağıdakı struktura uyğun tərtib olunub. Yazı materiallarının ixtirası, dünyada həmin yazı materialından istifadə, Azərbaycanda bu yazı materialından istifadə ilə bağlı məlumatlar. İndi, Avropa xalqları arasında kağız istehsalı ilk olaraq İspanlar mənimsəmişlər. İtaliyada kağız istehsalının 1154-cü ildə başlandı. Daha sonra İngiltərədə və Almaniyada kağız fabrikləri quruldu. 15-ci əsrdə Azərbaycan alimi və dövlət xadimi Fəzlullah Rəşidəddin kağız fabriki tikdirmişdi. Burada istehsal olunan kağız Təbriz kağızı adı ilə şöhrət qazanmışdı. Kağız Çində ixtira edilməsi, kağızın Çində ixtira edilməsi təsadüfi deyildi. Əvvəla Çin lap qədim zamanlardan öz yazı və kitab mədəniyyəti ilə məşhur idi. İkincisi, bu ölkədə ipəyin ixtirası sonradan müxtəlif bitki liflərindən kağızın alınmasına yol açılmışdı. 751-ci ildə Tianşan dağları ətəyində baş vermiş döyüşlər zamanı ərəblər bir neçə Çinlini əsir almışdılar. Onların arasında kağız ustaları var idi. Ərəblər onlardan kağız istehsalının sirlərini öyrəndilər. Kağız Çində ixtira olunmuşdu. Onun ixtiraçısı və ixtira olunduğu il dəqiq bilinmir. İmperator sarayının məmuru Tsai Lun miladdan sonra 105-ci il. Baxın, deyir ki, yazı materialının ixtirası. İxtira deyirsə, baxın, deyir ki, kağız Çində ixtira olunmuşdur. Deməli, biz D ilə başlayacağıq. D birinci gələcək, başda. Sonra 9-cu əsrin sonu, 9-cu əsr daha sonradır. Bundan, baxın, 9-cu əsr verilib burada. 1154 bu hissədə verilib. 751-ci ildə Tianşan dağları ətəyində baş vermiş döyüşlər zamanı ərəblər bir neçə Çinlini əsir almışlar. Yəni, ən aşağı tarix burada 14-cü əsrdən danışılır. 751 C-dir. Buna qədər C-yə baxın, kağızın Çində ixtira edilməsi təsadüfi deyildi. Baxın, deyir ki, kağız Çində ixtira olundu. Sonra da ardınca deyir ki, kağızın Çində ixtira edilməsi təsadüfi deyildi. Əvvəla Çin lap qədim zamanlardan öz yazı və kitab mədəniyyəti ilə məşhur idi. İkincisi, bu ölkədə ipəyin ixtirası sonradan müxtəlif bitki liflərin hazırlanmasına yol açırdı. Yəni, həmin yazı materialından istifadə. Deməli, ikinci gələcək C. C olacaq 2. Bunun ardınca illərə uyğun biz baxsaq, 3 nə istəyir Azərbaycanda bu yazı materialından istifadə.
Sonra deyəcəyik ki, 751-ci ildə Tianşan dağlarının ətəyində baş vermiş döyüşlər zamanı ərəblər, çünki ərəblər deyirdi axı, Çinlini əsir almışlar və onların kağız ustaları var idi. Ərəblər onlardan kağız istehsalının sirlərini öyrəndilər. Bu Ç gələcək 3-cü sırada. Ərəblər kağız istehsalının sirlərini öyrəndilər və onun ardınca nə baş verir? Avropa xalqları arasında kağız istehsalı ilk olaraq İspanlılar mənimsəmişlər. İtaliyada kağız istehsalı. Azərbaycan alimi. Azərbaycanda olması ən son olmalıdır. Fikir verin, 3 Azərbaycandır. Ona görə biz Azərbaycanı, B bəndini sona saxlayacağıq. Eyni zamanda Azərbaycanın Xunat şəhərində, baxın, Y bəndi də sona qalacaq. B-dən Y. Çünki Azərbaycan haqqında məlumat ən sondadır. Ona görə 4-cü fikrimiz olacaq A. Avropa xalqları arasında. Çünki 2-də dünyada deyir. Baxın, verilən 2-ci sırada nə olmalı? Dünyada həmin yazı materialından. Biz burada Tianşan dağları ətəyində baş vermiş döyüşlər zamanı ərəblər bir neçə Çinlini əsir almışdı. Dünyadan danışırıq. Daha sonra Avropa xalqları deyir, dünyadan danışırıq. Deməli 3-4 sırayla bu hissədə olacaq və onun ardınca B ilə Y-ni biz Azərbaycan sıralayacaq görə hansı daha uyğundur, hansı daha öncə gəlir. Təbii ki, burada biz baxırıq tarixə. 9-cu əsrin sonu burada deyir, B bəndə deyir 14-cü əsrdə. Deməli 9-cu əsr birinci gələcək 5 olaraq. 14-cü əsr axırıncı gələcək 6 olaraq. Yəni sıralasaq burada birinci gəlir D, ikinci gəlir C, 3 gəlir Ç, 4 A, 5 Y, 6 B bu formada. Yəni bu hissədə də doğru cavabı görə bilərsiniz. Bu formada sıralayacağıq. Sonra yazı. Mətn üçün giriş və sonluq hissələr düşünüb yazın. Girişdə bəşər tarixində mövcud olan yazı materialları haqqında qısa məlumat verin və onların arasında kağızın xüsusi rolunu və üstünlüklərini qeyd edin. Sonluqda kağızın dünya mədəniyyətində elm və təhsilin inkişafında rolunu qeyd edin. Yazı materialı biz bu formada qeyd edə bilərik. Giriş. Qədim dövrlərdə insanlar fikirlərini yazılı şəkildə çatdırmaq üçün müxtəlif materiallardan istifadə etmişlər. Daş kitabələrdən, gildən hazırlanmış lövhələrdən, papirus bitkisindən alınan materiallardan, ipəkdən, həmçinin kağızdan istifadə etmişlər. Bu yazı materiallarının içərisində kağızın xüsusi rolu vardır. Kağız çox çeşidli tətbiqlər, yazmaq, çap etmək, təsvir etmək və s. üçün uyğun bir materialdır. Kağız yüngül olduğundan daşımaq və saxlamaq rahatdır. Kağız informasiyanın saxlanılması ilə tarixi və mədəni irsini qorumasına imkan verir. Sonra deyir ki, yazı materiallarının tarixi haqqında məlumat verin. Yazı materialının ixtirası kağız içində ixtira olunmuşdur. Onun ixtiraçısı və ixtira olunduğu il dəqiq bilinir. İmperator sarayının məmuru Tsailun miladdan sonra 105-ci il. Kağızın içində ixtira edilməsi təsadüfi deyil. Əvvəla Çin lap qədim zamanlardan öz yazı və kitab mədəniyyəti ilə məşhur idi. İkincisi, bu ölkədə ipəyin ixtirası sonradan müxtəlif bitki liflərindən kağızın alınmasına yol açmışdı. 751-ci ildə Tianşan dağları ətəyində baş vermiş döyüşlər zamanı ərəblər bir neçə Çinlini əsir almışlar, onların arasında kağız ustaları var idi. Ərəblər onlardan kağız istehsalının sirlərini öyrəndilər. Dünyada kağızdan istifadə Avropa xalqları arasında kağız istehsalını ilkin olaraq İspanlılar mənimsəmişlər. İtaliyada kağız istehsalına 1154-cü ildə başlandı, daha sonra İngiltərədə və Almaniyada kağız fabrikləri quruldu. Azərbaycanda kağızın istifadəsi 9-cu əsrin sonu 10-cu əsrin əvvəllərində Azərbaycanın Xunat şəhərində kağız fabriki fəaliyyət göstərmişdi. Sonradan bu şəhər Kağız Kunan adlandırılmışdır. 14-cü əsrdə Azərbaycan alimi və dövlət xadimi Fəzlullah Rəşdəddin kağız fabriki tikdirmişdi. Burada istehsal olunan kağız Təbriz kağızı adı ilə şöhrət qazanmışdı. Sonluq veririk. Dünya mədəniyyətində elm və təhsilin inkişafında kağızın ixtirasının böyük rolu olmuşdur. Düzdür. İndi elektron resurslardan istifadə genişlənir. Buna baxmayaraq, bütün sahələrdə kağıza böyük ehtiyac vardır. Kağız hər kəsin həyatında əsas və əhəmiyyətli bir vasitədir. Fikir verdiksə, biz yuxarıda verilən bu sıralamaya əsasən C bəndəki yazı tapşırığını həll eləmiş olduq. Giriş verdik və sonluq verdik. Hər biriniz öz cavablarınızı bu formada qeyd edə bilərsiniz. Sonra sözlərin təkrarından yaranan mürəkkəb sözlərin yazılı formada yox, bu formada izahlarını verəcəm, diqqətli olaq. Cümlələrdə nöqtələrin yerinə bitişik və ya defislə sözlərindən birini seçməklə qaydaları tamamlayın. Nümunə üçün çərçivədə verilmiş müvafiq sözlərdən istifadə edin. Müxtəlif mənalı sözlərin birləşməsi ilə yaranan mürəkkəb sözlər əlbəttə ki, bitişik yazılır, çünki müxtəlif mənalıdır. Əks mənalı sözlərin birləşməsi ilə yaranan sözlər defislə yazılır.
defislə. Yaxın mənalı sözlərin birləşməsilə yaranan mürəkkəb sözlər defislə yazılır. Hiponimlərin birləşməsilə yaranan mürəkkəb sözlər defislə yazılır. Tərəflərindən biri və ya heç biri məna kəsb etməyən mürəkkəb sözlər defislə yazılır. Səhər axşam alış-veriş bu əks mənalı sözlərdir. Yəni aiddir 2-yə. Qarşısında yazıram 2. Səhər, axşam, alış-veriş əks mənadır. Diribaş, dəvə quşu. Baxın bitişik yazılıb. Diri bir sözdür, baş bir sözdür. Dəvə bir sözdür, quş bir sözdür. Yəni müxtəlif mənalı sözlərin birləşməsindən yaranır. Bu uyğun gəlir 1-ə. Kağız, çuğuz. Yəni dilimizdə çuğuz deyə bir söz yoxdur. Tör, töküntü. Dilimizdə tör deyə bir söz yoxdur. Yəni tərəflərindən biri və ya heç birinin mənası olmayan sözlərə aiddir bu. 5-ə aiddir. Meyvə, tərəvəz. Meyvə bir bitki növüdür, yəni meyvə növüdür. Tərəvəz də bostan bitkisinə aiddir. Top ayrı bir şeydir, tüfəng ayrı bir şey. Yəni bu hiponimlərə aiddir. 4-ə uyğun gəlir. Gül, çiçək. Bu yaxın mənalı sözdür. Ağıllı, kamallı. Bu da yaxın mənalı sözə aiddir. Deməli bunu da aid edirəm 3-ə. Yadda saxla hissəsinə baxırıq. Eyni sözün təkrarı ilə yaranan mürəkkəb sözlərin yazılışı. Eyni sözün təkrarı ilə yaranan bir çox mürəkkəb sözlər defislə yazılır. Tez-tez, qaça-qaça, 2-2. Təkrar olunan sözlər arasında ba, bə, ha, a, ə bitişdiriciləri artırmaqla da mürəkkəb sözlər yaranır. Belə sözlər bitişik yazılır. Addım-ba-addım, il-bə-il, vur-ha-vur, qaça-qaç, kəsə-kəs. B bəndin tapşırığına baxırıq. Deyir, cümlələrdəki mürəkkəb sözlərin yazılışında yol verilmiş səhvləri müəyyən edin. Yuxarıda verilmiş qaydalara əsaslanaraq onların düzgün yazılışını şərh edin. Polis şəhərin küçələrində casusu addım-ba-addım izlədi. Bu söz yazılacaq belə. Addım, ba, addım. Bu formada yazılacaq. Sonra onlar getdikcə bir-birindən uzaqlaşır, münasibətləri gündən-günə soyuyurdu. Gündən-günə ifadəsini biz təbii ki yazacağıq. Burada boş hissədə yazıram. Gündən günə. Bu formada yazılacaq. Yəni ayrı yox, defisli olmalıdır. Bir sözdən sonra vur-ha-vur düşdü ki, vur-ha-vur sözdə bitişik yazılır. Yəni vur-ha-vur bitişik yazılan mürəkkəb sözdür. Burada sağlam yaradıcılıq yarışı sözün yaxşı mənasında bəhsə-bəhs vardır. Bəhsə-bəhs sözü də yenə bitişik yazılan sözdür. Bəhsə-bəhs. Bu formada yazılmalıdır. Doğru cavabları siz qarşısında qeyd eləyərsiniz. Yadda saxla, mürəkkəb söz və cümlədə eyni sözün təkrarı. Bəzən cümlələrdə eyni söz təkrar olunaraq yanaşı işlənir. Belə sözləri eyni sözün təkrarından yaranan mürəkkəb sözlərlə səhv salmaq olmaz. Müqayisə et. Küçəyə başdan başa asfalt döşənmişdi. Çəmənlikdə kəpənəklər çiçəkdən çiçəyə qonurdu. İndi başdan başa tamamilə döşənmişdi mənasında mürəkkəb sözdür. Çiçəkdən çiçək isə mürəkkəb söz deyil. İkisi müstəqil sözdür. İndi buna uyğun C bəndi tapşırığı deyir ki, hansı cümlədə fərqləndirilmiş sözlər defislə yazılmalıdır? Söz, sözü çəkər. Nə, söz, nəyi, sözü bu ayrı yazılmalıdır. Elə bu forma bu doğru yazılıb. Sözü sətirdən sətirə keçirərkən, nədən sətirdən nəyə sətirə keçirərkən, yəni bu formada yazılmağı doğrudur. Kərim və Tahir uzaqdan uzağa qohum idilər. Baxın, uzaqdan uzağa olmur axı. Nə cür qohum edilir? Uzaqdan uzağa. Ona görə bu söz defislə yazılmalıdır. Uzaqdan uzağa bu formada yazılmalıydı. Qoşun şəhərə girib daşı daş üstə qoymadı. Nəyi? Daşı. Nəsə daşdı. Bu da ayrı yazılmalı. Tamamilə doğru yazılıb. Yəni burada 2 dənə bənd sizi əsas çaşdıra bilər. Sətirdən sətirə və uzaqdan uzağa. Hər ikisi dandən a-ə var. Baxın, sətirdən sətirə, uzaqdan uzağa. Baxın, burada biz əgər sətirdən sözünü cümlədən çıxsaq, dandənli olan sözü sətirə keçirərkən demək olar və heç bir problem yoxdur. Yəni sözü yeni sətirə keçirərkən. Amma uzaqdan sözünü çıxanda Kərimlə Tahir uzağa qohum idilər. Fikir verir ki, uzağa sözü burada müstəqil bir söz deyil. Sətirdən sətirə də sətirdəni çıxanda avtomatik olaraq ifadə yerində qalır. Ona görə burada doğru cavabımız olacaq C variantı. Fərqləndirilmiş sözlər defislə yazılmalıdır. Bu tapşırığımız sonuncu tapşırıqdır. Növbəti izahlar ümumiləşdirici təkrar gələcək.
Videonu yekunlaşdırıram. Dəyərli izləyicilər, siz də kanala abunə olaraq paylaşılan videolardan faydalana bilərsiniz. Videolarımızı, izahlarımızı bəyənirsinizsə, öz sinif yoldaşlarınızla, WhatsApp statuslarınızda, yəni müxtəlif platformalarda harda varsınızsa paylaşa bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.